Mədə sallanmasında cərrahi əməliyyata ehtiyac var. Mədə sallanması bir xəstəlik deyil. Artıq bu xəstəlik qəbul edilmir. Bu, mədənin anormal vəziyyəti hesab olunur. Bu, həyatı təhdid edən bir xəstəlik hal deyil. Bu zaman əsasən mədə nahiyəsində küt ağrılar, iştahın pozulması, ürək bulanma, bəzən qusma, sancı şəkilli mədə nahiyəsində ağrılar kimi özünü biruzə verir. Əvvəlki zamanlarda bu daha çox əməliyyat olunardı. Mədə rezeksiyası və digər mədənin aqressiv əməliyyatlarına insanlar məruz qalardılar. Lakin müasir dövrdə bu əməliyyata ehtiyac yoxdur. Əsasən 4 metodla bu aradan qaldırıla bilər, yəni simptomlar yüngülləşdirilə bilər. Məsələn, bədən tərbiyəsi, yəni idman, qarnın ön divar əzələlərinin möhkəmləndirilməsi bunun qarşısını ala bilər. Bandaj, yəni qarına korsetlər geyinməklə bunun qarşısını almaq olar. Diyeta, yəni az-az, tez-tez qidalanmaq və gastroenteroloqun, diyetoloqların tövsiyələrinə riayət etməklə qidalanmaqla qarşısını almaq olar. Bir də ki, prokinetiklər, yəni mədədə evakuasiyanın, hərəkətin artırılması üçün istifadə olunan dərman preparatları ilə bu simptomları aradan qaldırmaq olar. Yəni, heç də hər zaman əməliyyata gərək yoxdur. Nadir hallarda mədə əgər qatlanarsa, mədədə keçməməzlik, yəni mədənin obstruksiyası, burulması, mədə sallanması nəticəsində mədənin evakuasiyası heç bir dərman preparatlarına tabe olmazsa, bu zaman cərrahi əməliyyata ehtiyac ola bilər. Bu zaman mədə sallanması aşkar edərsinizsə, mütləq gastroenteroloqa müraciət etməlisiniz və sadaladığım müalicə metodlarını istifadə etməklə gələcəkdə əməliyyata ehtiyac duymadan normal yaşaya bilərsiniz. Sağ olun, sağ olun.